Salam dəyərli izləyicilər, əziz Zəngilan və Qubadlıdan olan sakinlər, seçicilər, dəyərli izləyicilərim. Bildiyiniz kimi mən namizədliyim 125 saylı Zəngilan Qubadlı seçki dairəsindən irəli sürmüşəm və bu günlər ərzində sizlərdən xeyli belə deyək, xoş niyyətlə, xoş məramla yazılmış mesajlar, məktublar, zənglər almışam və buna görə hər birinizə təşəkkür edirəm. Baxmayaraq ki, bəziləriniz bu istəyi açıq şəkildə biruzə verə bilmirsiniz, müəyyən səbəblərdən, bəlli səbəblərdən. Ancaq buna toxunmaq istəmirəm, yəqin ki, seçkiyə 1-2 gün qalmış vacib bir müraciətim olacaq, amma indi heç də ondan az olmayan bir müraciətim var, onlayn səs vermə keçirilir, dəyərli dostlar, dəyərli izləyicilər və keçib hər birinizin orada səs verməyini istəyirəm və indi həmin o səs verməyin necə olduğunu da sizə izah edəcəm. Çünki burada belə bir görüntü yaradılır ki, yəni dairədə görək ən güclü kimdir və yaxud da ən güclü bizik kimi bir görüntü yaratmaq istəyənlər var və mən də sübut eləmək istəyirəm ki, məhz bu dairədən ən şanslı, ən güclü namizəd, ən favorit namizəd elə mənəm və bu sizin sayənizdədir. İnşallah hər birinizin belə deyək, dəstəyini gözləyirəm və kim neçənci səs verirsə onu deməli, bu videonun şərh bölməsində qeyd eləsin. Dəyərli izləyicilər, dəyərli seçicilər, dəyərli insanlar və məni izləyən bütün hər kəs Azərbaycan xalqı. Deməli, onlayn səs vermə necə olur? Burada görürsünüz, TikTok səhifəmizdə bir link var, Baku Post yazılıb. Üzərinə bir dəfə vururuq və qırmızı bir işarə gələcək. Bax, onun da üzərinə bir dəfə vururuq. Keçirik və ekranı yuxarı, bax, belə eləyirik. 125-ci dairəyə çatırıq. 125-ci dairə görürsünüz, Zəngilan Qubadlı seçki dairəsi. Üzərinə bir dəfə də vurandan sonra ekranı yuxarı sürüşdürəndə mənim adım görəcəksiniz. Və səs ver düyməsinə vurandan sonra neçənci olduğunuzu, yəni səs verən neçənci şəxs olduğunuzu qeyd edeyim. Minnətdaram, təşəkkür edirəm.